Avqustun 18-dən etibarən ictimai yaşa obyektlərində müştərilərə açıq hava şəraitində xidmət göstərilməsinə icazə verilir. Nazirlər Kabineti yanında operativ qərargah Bakı, Sumqayıt, Gəncə, Yevlax, Masallı, Cəlilabad, Mingəçevir şəhərlərinin və Abşeron, Bərdə, Salyan, Xaçmaz, Göranboy, Göygöl rayonlarının ərazisində elan edilən sərtləşdirilmiş karantin rejimində dəyişiklik haqqında qərar qəbul edib. İctimai yaşa obyektlərində, eləcə də restoran, kafe, çay evləri və bu kimi digər məkanlarda müştərilərə açıq hava şəraitində xidməti saat 9-dan 22-ədək, qəlyan avadanlıqlarından istifadə və hər bir masa arxasında 6 nəfərdən artıq toplaşmaq istisna olmaqla həyata keçirilir. İctimai yaşa obyektlərinin açıq hava sahəsi dedikdə ən azı 3 tərəfdən bütövlükdə hava axınına tam açıq sahə və ya üzəri tam açıq sahə nəzərdə tutulur. İctimai yaşa obyektlərinin giriş-çıxışlarında, kassalarda dezinfeksiya məhlulundan istifadə imkanı, o cümlədən dezinfeksiya məhlulundan istifadə üçün müvafiq qurğuların yerləşdirilməsi və həmin qurğuların işlək vəziyyətdə olması təmin edilməlidir. Qərara əsasən fəaliyyətinə icazə verilən ictimai yaşa obyektlərinin fəaliyyəti mövcud qaydalara, sanitariya normalarına və metodik göstərişlərin tələblərinə uyğun təşkil olunur.